Əvvəla salam bütün Allahın yaratdığı insanlar. Mən Cəlalov Amil İlhami oğlu. 1979-cu ildə anadan olmuş, hal-hazırda 40 yaşım var. Keçmiş ədliyyə işçisi. Bu dövlət məni neçə ildir zəhərləyir? Nəyə görə zəhərləyir? Mənim ondan, yəni nəyə görə zəhərləyir, dəri elətdirir, şantaj elətdirir? Biabır elətdirmək istəyir. Mən hələ də mənə o çatmır. Mənim var bütün evimi şantaj elətdirir. Mənim evim budur. Mən kasıbam. Yəni qoy bunu özüm sizə göstərim. Mənim kasıblığımı da başıma vururlar. Mən kasıbam. Televizor vasitəsilə evimi şantaj elətdirir. Mən kasıb bir insanam. Mən utanmıram. Bundan qürur duyuram. Kiminsə haqqını yiyən bir insan deyiləm. Bundan qürur duyuram. Bax, bütün xunamı da göstərim sizə. Çünki hər bir şeyi şantaj eləyir. Dövlət MTN-in əli ilə hər bir şeyi şantaj eləyir. Baxın, görün. Maşın sürürdüm, maşına imkan vermədilər, maşınımı sürüm. Ədliyyədə işləyirdim, ona imkan vermədilər işləyim. Nədir, yaltaqlıq bacarmırsan. Yaltaqlıq bilmirsən, əyilməyi bilir. Hər bir insanın bir xarakteri var. Bizi Allah yaradıb. Hamımızı Allah yaradıb. Hərəmizə bir biçim verib. Bizi nütfədən xəlq eləyən Allahdır. Nütfədən xəlq eləyib, biçim verən Allahdır. Xarakter verən Allahdır bizə. On il məni zəhərlədilər. On il zəhərlədilər, dəri elətdirdilər. Qaraciyərimin yarısı işləmir. Hal-hazırda da heç bir yerdə işləməyə dövlət imkan verdirmir. Təhdidlər, baskılar var. Hətta bir neçə dəfə ölkədən qaçıb getmək istədim. Getdim Tomskıdan. Tomskıda müxtəlif problemlər. Yenidən Azərbaycana qayıtdım. Qaydanda da samolyotda zəhərləndirdim. Yenidən zəhərlətdilər məni. Bu necə olur ki, samolyotda hər biriniz yəqin ki samolyota minmisiniz. Samolyotda bilet əvvəldən satılır. İnsanların sayına görə də, sərnişinlərin sayına görə də biletdə samolyotda yemək hazırlanır onlara. Bütün hamıya yemək çatır, mənə yemək çatmır. Mənə stüardessanın öz yeməyindən gətirib verirlər. Mən də onu yeyirəm bir müddət. Halım özümdə olmur. Gəlib düşürəm bir müddət halım özümdə olmur. Yəni bunların səbəbi nədir? Sonra gəlirəm kredit götürürəm. Dalbadal cərimələr, iştiraflar, sui-qəsd, maşını gəlib vururlar. Maşını məcbur oluram, satıram, otururam evdə. Sonra çörək qazanmaq istəyirəm. Yenidən kredit götürürəm. Maşınımı tuturlar, əlimdən alırlar. Polisin əli ilə krediti də yüklüyürlər belimə. Məcbur oluram, o krediti verirəm. Uşaqlara çörək pulu da verə bilmirəm. Qeyd edim ki, yəni ailəni də dövlət dağıdıb. Dövlətin polisləri ailəni də dağıdıblar. Kredit verə bilmirəm. Ona da məhkəmədə də adam gətirir, üzümə dirəndirir ki, sən güya bir nəfər insan, neçə nəfər insanı döymüsən. Bir nəfər insan, neçə nəfər insanı döyə bilər? Ondan da keçdim. Fikirləşdim ki, bəlkə Allah bunlara mərhəmət verər. Bu yaxınlarda 3-4 gün bundan qabaq yenidən bir borc aldım, 1000 manat bibimdən. Bir maşın götürdüm. Yenə imkan vermədilər işləməyə. Yenə imkan vermədilər. İndi də o maşın yiyələrini də öyrədiblər. O da gəlir üstümə. Pulu vermək istəmir. Maşını götürüb aparmaq istəyir. Yenə də məni maddi durumu çətin vəziyyətə salmaq istəyirlər. Yəni bu ölkədə məni tustaq kimi, neçə ildir məni tustaq kimi saxlayırlar bu ölkədə. Ev tustağından da betər ediblər məni. Sonra çəkirəm, polisə zəng eləyir. Deyirəm, zəng elə polisə, polis gəlsin, sındırsın qapını, aparsın. Bilim ki, hegemonsunuz. Video çəkirəm, polis məni burada, polis məmuru, Bəhruzunan elçin. Məni burada yıxırlar yerə, telefonu əlimdən alıb videonu pozurlar. Videonu pozurlar.
Sonra da mən də dirəndim ki, son həddir. Ya gəlin sındırın qapını götürün, qapın qarajı sındırın, maşını aparın. Ya da ki pulumu verin, sakitçilə maşını aparın. Bunlar da bir sutka, bir gün mənim vaxtımı almaqla, əsəblərimi korlamaqla axır ki pulun da bir 120 manatını kəsdilər. 120 manatını kəsdilər, qalan məbləği verdilər. Yəni pulu gətirin maşınınıza aparın da. Yəni hegemonluqla aparırsınızsa, yəni dövlətin məmurusunuz. Yox, dövlətin prezidentimizi qardaş, bayaqdan nələrdimsə qardaş, nələrdimsə qardaş, mən demişəm, yəni zapt ediblər. Qulaq as. Dövlət məni bilirsən, hər yəni açılmış dövlət mənim tualetə girdiyimi də Cinayət mədəlləsinin ən güclü bəndidir ki, qulaq as. hədə qorxu ilə pul tələb etməsən, bu dəqiqə hədə qorxu ilə Cinayət pul tələb etməsən. məcəlləsinin hədə qorxu yox, mən səndən öz pulumu Sən hədə istəyirəm. qorxu ilə pul Mən tələb öz pulumu etməsən. Sənin istəyirəm pulun hüququ səndən. yoxdur. Müqaviləmiz var, ver məhkəməyə qanunlu yolu. Hüququ Məhkəməyə yoxdur. sən ver də, Məhkəməyə qulaq as. Gəl bura. Gəl Gəl. Bax belə dövlətdir, görürsən? Keçən il bir maşın verdilər, keçən il bir maşın verdilər. Sonra tutdular əlimdən aldılar, 2000 hələ də mən banka faiz verirəm. İndi də bu variantla edirlər. Gəlib maşını hegemonluqla aparmaq istəyir, mənim də pulumu vermək istəmir. Bəli, yaxşı. Bu gəlsin sındırın aparın da. Yəni sizin yəni Ha, belə istəyirsən. Yox, siz belə istəyirsiniz. Siz belə istəyirsiniz. Dövlətin nümayəndəsi sənsən. Dövlət. Deməli hegemonluğu siz eləyirsiniz də. Dövlətdə yəni hegemonluğu siz eləyirsiniz dövlətin göstərişi ilə. Gəlin qardaş, hegemonluq eləyin, sındırın aparın, pulumu da verməyin. 770 manat onsuz da dövlət məni indiyə qədər nə qədər ziyan salıb. Yəni 770 manatdır, o da borcdur. Problemi siz yaradırsınız. Dövlətin göstərişi. Hə.